dağlarda şaxta demişkən, qış demişkən, Azərbaycan ərazisində ən tez yada düşən məkanlardan biri də Şax dağıdır. Bildiyimiz kimi insanlar ora can atırlar qış olanda. Qışı yeni ili bəzən orada keçirirlər. Ümumiyyətlə, qış fəslində ən azından bir dəfə ora gedməyə cəhd edirlər. Və bizim bir çox maraqlı materialımız var Şax dağdan, hansı ki bir media tur təşkil olunub. O media tur çərçivəsində bizim də hazırda buradan bir virtual tur eləmək imkanımız var Şax dağından. Əməkdaşımız Ruhiyyə Balakişiyeva çox gözəl estetik bir material hazırlayıb. Gəlin səhərin bu vədəsində ən gəzməli, görməli yerlərimizdən olan Şax dağa bir tur açıq. Qusardan hər bir kəsi salamlayıram. Turizm agentliyi tərəfindən müxtəlif media əməkdaşları üçün 2 günlük media tur təşkil olunub və mən də bu media turda iştirak edərək çalışacağım ki, 2 gün ərzində burada olan yenilikləri, işləri sizin diqqətinizə çatdırım. Onu da qeyd edeyim ki, burada hava çox soyuq və çox dumanlıdır. Burada insanların qidalanması üçün də hər cür şərait yaradılıb. Əyləşsiz, tam sürətə nə deyirsiniz? Mən hə deyirəm. Əslində, mənim sürət qorxum yoxdur və adrenalini çox sevirəm. Amma indi hava dumanlı olduğuna görə biraz həycanlanıram. Burada 17 kanat yolu var, onlardan ikisi piyadalar üçün nəzərdə tutulub və biz də hazırda piyadalar üçün nəzərdə tutulan həmin o kanatdayıq. Və onu da qeyd edeyim ki, turistlərin ən çox marağını və diqqətini cəlb edən əyləncə növlərindən biri elə məhz kanatdır. Çatdıq nəhayət ki, dəniz səviyyəsindən 2351 metr hündürlüyə. Gedək görək, burada bizi nə gözləyir? Turizm mərkəzi ən müasir avadanlıqlarla təchiz olunma, belə biz də indi gedirik növbəti əyləncə növlərindən istifadə etməyə. Düzdür, zipline çox əyləncəliydi. Amma hava o qədər dumanlıdır ki, özümü görə bilmirdim. İndi yaxınlaşacaq, görək bunun qiyməti neçəyədir. Yaş fərqisi var burada. 16 yaşdan yuxarıdır, qiyməti 25 manatdır. Təşəkkür edirəm. Növbəti əyləncə növümüz isə kvadrat sikralda, görək bunun qiyməti neçəyədir. Bunun qiyməti neçəyədir? Qiymətlər 25 manatdır bunların, 10 dəqiqəsi. Balacalar, böyüklər, hamı istisad edəyəm. Bəli. Gərginlik həftəsini geridə qoymaq üçün bu əyləncə növü əsr ideal variantdır. Mərkəz Azərbaycanın ən böyük Qafqaz dağ ətəyi silsiləsinin toxunulmayan ərazisində ekoloji sistemi ilə, yəni flora və faunası ilə tanınır. Şax dağdakı yeniliklərdən biri isə katapulta və yelləncəklərin istifadəyə verilməsidir. Dağlarda qarların çox olması üçün isə 488 ədəd qar generatoru quraşdırılıb. Atraksiyonlar saat 5-ə kimi işləyir, 5-dən sonra isə artıq fəaliyyəti dayandırılır, səbəb isə odur ki, təhlükəsizliklə bağlıdır. Ona görə də çalışın ki, bura gəldiyiniz zaman saat 5-ə kimi maksimum bütün əyləncə növlərindən istifadə edə biləsiniz. Qarlı, buzlu, şaxtalı çəkilişimizin sonuna gəlib çatdıq. Siz də bütün bu gözəlliklərdən yararlanmaq istəyirsinizsə, bura üst tuta bilərsiniz. Amma bura gəlməmişdən əvvəl mütləq əyninizi qalın eləyin. Ruhiyyə Balakişiyeva, Suada Quliyeva.